Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, Mərkəzi Bank və Banklar Assosiasiyası arasında əməkdaşlıq çərçivəsində özünə məşğulluq proqramı iştirakçılarına aktivlərin verilməsinə başlayıb. Bu, paytaxtın Suraxan və Sabunçu rayonlarında baş tutub. Bu günlər verilən mənə fotoaparat idi, notebook idi, printer idi, rəngli printerdir, ştativ idi, işıqlanmadır. Yəni bunlarla təmin edilən minnətdarlığımı bildirirəm. Suraxanlı rayon Əmircan qəsəbəsinin sakini 2-ci qrup Əlil Mürşid Vəliyev özünə məşğulluq proqramı çərçivəsində aktivlərdən yararlanan minlərlə şəxsdən biridir. O bir neçə ay əvvəl rayon məşğulluq mərkəzinə müraciət edərək özünə məşğulluq proqramına qoşulub. Bugün isə artıq istədiyi aktivləri evinə gətirdilər. Məşğulluğa müraciət elədim, abadanlıqlar lazım idi, mən foto sahəsində çalışmaq istəyirdim. Müraciət eləyəndən sonra məndən layihə istədilər, layihəmi təqdim elədim. Dərslərdə iştirak eləyəndən sonra imtihan verdim, uğurla nəticələndi imtihanım. Tez bir zamanda mənim abadanlıqlarımla təmin elədilər. Uzun müddətdir ki, gözəllik salonu açmaq istəyində olan Xoşgül Tarverdiyeva da zəruri abadanlıqla təmin edildi. Uzun müddət mən məşğul olmuşdum, abadanlıqlara görə dayandırmışdım. Ala bilmirdim, maddi cəhətdən çox sıxışıq idim. Təşkilatlarımıza çox sağ ol deyirəm, bu avadanlıqları mənim üçün təşkil etdilər. Bugün baş şəhər üzrə Suraxana və Sabunçu rayonlarında 3 nəfər vətəndaşa seçdikləri sahələr üzrə, yəni Sabunçu rayonunda dizayner sahəsi üzrə, Suraxana rayonunda isə gözəllik salonu və fotostudiya sahəsi üzrə zəruri olan avadanlıqlar təqdim edildi və karantin müddəti bitdikdən sonra artıq Respublika üzrə həmin şəxslər öz fəaliyyətlərini davam etdirə biləcək. Qeyd edək ki, 54 şəhər və rayonda təlimləri uğurla başa vuran və biznes planlarını müdafiə etmiş 100 nəfər proqram iştirakçısına seçdikləri fəaliyyət sahəsi üzrə mal və materialların verilməsi nəzərdə tutulub. Onlardan 67 nəfər əlilliyi olan şəxs, 25 nəfəri məcburi köçkün, 8 nəfəri isə şəhid ailəsinin üzvüdür. Zümrüd Tahir qızım Rəziz Mirəlioğlu, ATV Xəbər.